Jurnalistlər üçün növbəti təlim təşkil olundu. Bu dəfə Milli Mətbuat Günü ərəfəsində biznes və iqtisadiyyat sahəsində ixtisaslaşan media nümayəndələri yay məktəbi formatındakı təlimdə iştirak etdilər. Onu digərlərindən fərqləndirən isə mədəniyyət paytaxtımız Şuşada keçirilməsi oldu. Təlimin keçirilməsində məqsəd biznes jurnalistikasının peşə bacarıqlarının artırılmasıdır. Yay məktəbinin məhz Şuşada təşkil olunması isə işğaldan azad olunmuş ərazilərdə aparılan bərpa quruculuq işlərinin işıqlandırılması baxımından vacib əhəmiyyət kəsb edir. Prezident İlham Əliyevin rəhbərliyi ilə aparılan uğurlu islahatların bir istiqaməti də azad və müstəqil medianın inkişafıdır. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirdi ki, biznes və iqtisadi jurnalistika ictimai rəyin formalaşmasına töhfə verməklə həm də rəqabət mexanizminin inkişafında mühüm rol oynayır. Bu tip tədbirlərin Şuşada təşkil edilməsi bir tərəfdən jurnalistlərin peşəkarlığının artırılmasıdırsa, amma digər tərəfdən də onların Şuşanı ziyaret etmesi ve Şuşada ve ümumiyyətlə Qarabağda aparılan bərpa quruculuq işlerini bilavasitə öz gözleriyle görmesi, yerinde tanış olması nöqteyi nəzərdən çok büyük əhəmiyyəti var. Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov iqtisadi sahədə jurnalistlərin ixtisaslaşmasının vacibliyindən danışdı. Təlim çərçivəsində aparılan fikir mübadiləsinin media nümayəndələrinin peşə fəaliyyəti üçün xüsusi əhəmiyyət daşıdığını bildirdi. Jurnalistlər üçün təşkil olunan yay məktəbində dövlətin büdcə vergi siyasəti, sosial siyasət, maliyyə bank sektoru, elektron ticarət və iqtisadi artım mövzularında təlimlər oldu. İştirakçı media nümayəndələrinə sertifikatlar, təlimçilərə isə təşəkkürnamələr təqdim edildi. İki günlük təlimdə 30-a yaxın televiziya və onlayn media nümayəndəsi iştirak etdi. İqtisadi sahədə çalışan jurnalistlər üçün belə tədbirlərin gələcəkdə də keçirilməsi planlaşdırılır. Ayten Abdullova, Fidan Babayeva, Zaur Bayramov, Günel Habilqızı, ASTV Xəbər.